O vaxtı bir lövhə cızdım, lövhədə bir masa cızdım. Adını qumar masası qoydum. Və dedim ki, bu masanın ətrafında 5 nəfər əyləşib. Çünki bizə daxil olan iddia eynən belə idi. Sonra dedilər ki, bu masada oturanlardan biri İlqardır. Və polis təmizdir adı dediyi Mahirdir. Özü təsdiqlədi, bilmədən belə digərlərinin adı ortaya çıxdı. Və biz növbəti 3 ad axtarırdıq. 1, 2, 3. İndi bir iddia daxil oldu bizə. Və bu iddia sahibi deyir ki, mayın 2-si günü Təhlə kəndində, bəli, yeni yol masivində, doğru, qumar masasında əyləşən 5 nəfərin 5-ini də tanıyıram. Və hamısının da adını sizə deməyə hazıram. Biz adamı tanımırıq, kim olduğunu bilmirik. Amma çox canfəşanlıq göstərir. Və biz deyəndə kimdir? De biz də bilək. Bizə çox vacibdir bu informasiya. Adamın bizə cavabı bu oldu. Birinci gün studiyaya gələcəm. Nə gözəl. Gəl dedik. Amma bunu deyən adam iddia edir ki, Bəli, bu yenə son dəqiqə xəbər. Mesajı mənə atdılar əməkdaşlarımız. Bunu bizə deyən şəxslə yazılan mesaj Cavidin ölü və ya sağ olması ilə bağlı üst-üstə düşür. Mən sürücüyəm yazır. Fura sürücüsü. Bir il yarım bundan qabaq. Onu Aqramol bazarında görmüşəm. Rostovda. Ailə inanmaya bilər. Ola bilməz. 100% görmüşəm. Çünki mən evdə şəklini gördüm. Mənə göstərdilər. Biz bir neçə nəfərik və biz üçümüz də o adamı görmüşük. Onda, orada qarğıdalı satılan yerdə görmüşəm. Yaxınlaşın, fotosunu göstərin, sizə də desinlər, deyə mesaj yazırlar. Buna görə də biz birinci gün sizə Rostovdan görüntülər təqdim edəcəyik. Şəfiqə Nağıyeva bugün çata bilmədi. Məhkəmə prosesidir, anlayırıq, onun özündən asılı olan səbəb deyil. Amma o demişdi ki, mən gələcəm, təzadlı iddia var. Onu səsləndirəcəm, sonra da susacam. Ta ki, adam adı açıqlayana qədər. Bu hadisə birinci gün baş verəcək.